Salam, mən Cəlilabad rayon sakini 2-ci qrup Əlir Nuriyev Baba Ovizoviç oğlu. Mənim müraciətim Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə və birinci vitse-prezident Mehriban Əliyevayədir. Mənim şikayətim ünvanlı sosial yardımla bağlıdır. Dəfələrlə biz ünvanlı sosial yardıma müraciət eləmişik, amma bizim ailəyə imtina verilib. Axırıncı imtinada bizə bildirdilər ki, yoldaşının adına Lənkəran rayonunun Səpərəkəran kəndində 2 dənə pay torpağı var. Həmin torpağı sunaşdırmalısınız. Biz də gedib borc xərc elədik, sunaşdırdıq. Açdırdıq, avqust ayının 11-i müraciət elədik. Avqust ayının 20-si bizə cavab gəldi, tezdən imtina verildi. Biz də evin içində acından öldük. Özüm də 2-ci qrup əlləm, yatağa məhkuma, bu vəziyyətdə. Bu vəziyyətdə. Anam da 2-ci qrup əllidir, ruhu xəstədir. Biz, Himamidə də bir dənə yaşlı məktəbli uşağım var. Bizə də yoldaşım baxır. Ayın 15-i məktəb açılacaq, sentyabrın 15-i məktəb açılacaq. Bizim imkanımız yoxdur, uşağı məktəb ilə vəzimatları zadalar, məktəbə yola salıq. Mam gedir məsciddə oturur, 2-3 maat yığır, biz günümüzü eləncəyə keçirdirik. 50-yə görə cəmcəmsi 61 maat mam alır, 61 maat mən. 122 maat bizim gəlimiz var. Ondan başqa bizim gəlimiz yoxdur, yoxlaya da bilərsiniz. Özümüz də qaz idarəsinin binasında qalırıq, Cəlilabad rayonu Səməd Vurğun küçəsinin qaz idarəsi, köynə qaz idarəsinin binasında qalırıq, qəzalı vəziyyətdədir, heç bir şəraiti də yoxdur. Gəlib baxa da bilərsiniz. Cəlilabad rayonu DSMF-sində Əfqan müəllim dəfələrlə gəlib baxıb bizim şəraitimizi də görüblər. Mən bu ünvanlı sosial yardımla bağlı dəfələrlə prezident aparatında Əli müəllimin qəbulunda olmuşam. Əli müəllim deyə bizə sosial yardıma baxmırıq, elektron formadadır, gedir müraciət edirik. Deyirəm, müraciət edirəm, mənə internet verilir, deyə bizə daxilisi yoxdur. Ondan Əmək və Xanlı Sosial Müdafiəsi Nazirliyində qəbulda olmuşam. Orada sektor müdürü var, məni qəbul elədi, söz verdi ki, köməlik olunacaq, tapşırdı Cəlilabad rayon DSMF-sinə. Ondan Nazirin müavininə yazmışam Facebook səhifəsinə, İlqar Rəhimova. Yazmışam, Əfqan müəllimə tapşırdı, heç bir köməlik olunmadı, bizi süründürürlər, biz əlil ola bizi süründürürlər. Mən də evin içində acından öləm. 122 manatla mən necə dolanım? Mən onunla dolanım, ya özümə marcə elətdirim. Dəfələrlə mən nazirlikdə dolanım, mənə baxan yoxdur. Polislə hədə qorxu ilə gəlib çıxardırlar. Mən də bu ölkənin vətəndaşıyam da. Axşama qədər inkişafdan danışır. Hani inkişaf? İnkişaf eləmiş ölkənin vətəndaşı acından ölməz. Gəlsinlər komissiyasını mənim yaşayışıma baxsın. Mən İlham Əliyevi dəvət edirəm öz evimə. Mən məcburam orada yaşayıram. İcra hakimiyyətinə də müraciət eləmişəm. İcra hakimiyyəti deyir ki, bir də sən mətbuata şikayət eləsin, səni mən tədbirimi görəcəm. Nə tədbirimi görəcək? Tutduracaq, gəlsinlər, tutulsunlar. Allahdan başqa mənim heç kəsdən qorxum yoxdur. Da bezmişəm həyatımdan. Hansı nə qədər belə öz başınalıq olacaq? Biz də bu ölkənin vətəndaşıyıq da, biz də yaşamaq istəyirik də. Onlardan nə var dövlət istəmirəm, nə bir şey. Mənə düşən yardımı köməlik olunsun, düzəltsinlər. Da gündə bir dənə qərar çıxadırlar, intina verirlər. Mən umud eləyirdim, Sahil Babayev bizə köməlik eləyəcək. Dəfələrlə mən Sahil Babayevə məktub yazmışam. Həm elektron səhifəsinə, həm nazirliyin saytına yazmışam. Heç mənim bu günə qədər mənim məktubuma cavab gəlməyib. Heç bu adı elə bir əlil yoxdur bu ölkədə. Belən çıx olsa mən gedib səfirliklərin qabağında aksiya keçirəcəm. Axırıncı xəbərdarlığımdır da eləyirəm. Umud edirəm ki, mənə köməlik olunacaq. Çox sağ olunuz məni dinlədiyiniz üçün. Cəlilabad rayon sakini 2-ci qrup Əli Nuriyev Baba Ovizoviç oğlu. Telefon nömrəm 050 773 92 82.